Ərazilərdə təmizlik işləri aparıldı. Sumqayıt şəhərində növbəti dəfə könüllülərin iştirakı ilə təmiz çevre başlıqlı ekoloji aksiya təşkil edildi. Tədbirdə Respublika Qızıl Aypara Cəmiyyətinin vitse-prezidenti Qafar Əsgərzadə, Sumqayıt şəhər icra hakimiyyətinin məsul işçiləri, Azərkimya İstehsalat Birliyinin əməkdaşları və digər qonaqlar iştirak edib. Qızıl Aypara Cəmiyyətinin Sumqayıt şəhər bölməsinin sədri Mətanət Məhərrəmova aksiyanın vacibliyindən danışaraq bildirdi ki, Qızıl Aypara Cəmiyyətinin könüllüləri şəhərin müəyyən olmuş ərazilərini tullantılardan təmizləməklə yerli ictimaiyyətə müəyyən mesajlar verirlər. Vurğuladı ki, Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin təşəbbüsü ilə 2010-cu ildə ölkəmizdə ekologiya ili elan edilib. Ətraf mühitin mühafizəsi və əhalinin sağlamlığı məsələlərinə daim böyük diqqət yetirən Azərbaycan dövlətinin başçısının bu təklifi ilə yer kürəsində təbiətin xilas olunması üzrə dünya ictimaiyyətinin göstərdiyi səylər kontekstində ayrıca bir ölkə çərçivəsində çox əhəmiyyətli geniş miqyaslı aksiya başlanılıb. Qeyd edək ki, məlum aksiyada məktəb şagirdləri, tələbələr, müəssisə əməkdaşları da iştirak edib. Tədbirdə iştirak edən bacarıqlı məktəblilər fərqli fərmanlarla qiymətləndirildikdən sonra şagirdlərin əl işlərindən ibarət olan sərgiyə baxış keçirildi. Çox əziyyət çəkən bir iş idi. Çünki bu həqiqətən işləyən naçnikdir. Çətirdən hazırlanıb. Təşkil edilən aksiyanın sonunda Nəsimin parkında məktəblilər tərəfindən ərazinin tullantılardan təmizlənməsi işi görüldü. Akşı Nemətli, Elbrus İsmailov, Dünya TV.